Salam, hər vaxtınız xeyirli olsun. Mən videolayn eksperti Təbriz Hacinski. Yalan üzrə ekspertəm, davranış psixologiyası məşğul oluram. Artıq 10 ildir 40 mindən çox insana təlim keçmişəm. Eyni zamanda profiling sistemi 60 sənədə insan tanıma sənədi kitabının müəllifiyəm. Bugünkü təlimimiz HR profiling işə qəbulun sirləri adlanır. Bu, çox maraqlı bir mövzudur. Həqiqətən də bugün HR-lar üçün, yəni human resursda məşğul olan insanlar üçün vacib və aktual mövzulardan biridir. Hansı ki, siz dəyərli HR-lar və yaxud da HR olmaq istəyən insanlar bu təlimi dinləyərsə, bu təlimi öyrənərsə, həqiqətən də namizədin psixoportretini rahat şəkildə qura biləcək. Namizədin psixoportretini qurmaq üçün biz sizə İnsanın meta proqramlarından, yəni mənimsəmə filtrlarından danışacağıq. Neçə cür mənimsəmə filtri var və eyni zamanda hansı beyin mənimsəmə filtri olan insanlar hansı işə daha uyğun gəlirlər, harada işləsələr effektivliyi daha artıra bilərlər. Bax, biz bugün bu haqda danışacağıq. Ekranlara yaxın olun, dəyərli HR-lar, siz bugün çoxlu məlumatlar əldə edəcəksiniz.